Ustad, bayaq orada bir sözdür, düzgün olmayan ifadələrdən birini misal çəkdiniz ki, Allah göy nisbəti vermək olmaz, Allah göydədir nisbəti vermək olmaz. Doğrudan da bizim ifadələrdə, bizim cümlələrdə nə qədər bu cür səhv sözlər var. Çox şirki Nə qədər sözlər var. bu cür Çox. misallar çəkmək olar. O kişi məni özü tanıyır. Hə, Allah göydən görür. Allah göydən Hə, görür. Allah göydən görür. Deyir, Ona Allahın gücü də çatmaz. Allahın da gücü çatmaz. çatmaz Nəuzu ona. billah. O adətən xəsislər üçün bu sözü deyirlər. Deyir, Allah ona verən canı ondan ala bilmir. Hə. Bu cür nə qədər səhv ifadələr, Çox, səhv çox. sözlər var. Allahın yadından çıxmışam. Adətən Estağfurullah. yaşlılar. Allah yox elə belə də görürsən ki, heç Allahın da gücü çatmaz mənim dərdimə güya. Vay vay, estağfurullah. Bu cürlə məsələn şirki Bu indi sözlər. bəzən bilmədən deyilir də əslində. Söz olaraq da olsa günahdır, küfürdür. Söz olaraq oldu. Əqidəsi bu olsa, İnanıb desə yəni. inanıb desə, bu lap şirk elədir. Küfürdür də bu. Küfürdür bunlar hamısı. Allah baba uşaqlara öyrədirlər. Sən Allahı tanıtdır ona. Allah baba nədir? O formalaşır onun zehnində. Baba sözü formalaşır onun zehnində. Bir dənə surət yaradır. Bir vəsf yaradıb. Vəsf yaradır orada. Güya Allah. yaxşı öyrətmək istəyir Allah ona Hə, güya. hə, Baba hə. ifadəsi biraz Hə bu məcburiyyət ki bunu tanısın da belə nisbət verdi onu mücəssəm elədi. Cisimləşdirdi. güya istəyir böyük kimi. O rəhimli yaşlanana kimi qədər onun düşüncəsində həmən Allah bir nurani insan simasında qalır. Nə qədər bilsə də, öyrənsə də yenə də o cürlə o sima qalır onda. əvəz eləmək olar da əslində bu ifadələri. Əslində Düzgün ifadələrini əvəz eləmək olar. əlbəttə ki, bu ifadələr əvəz olunmalıdır. Doğru ifadələrlə əvəz olunmalıdır. Yəni Allah nəinki göydən baxır, Allah elə həmişə biz o Allahın Səmi Bəsir ismində danışırıq. O Allah hər şeyi görür. hər Çünki şeydən. göydən baxır. Allah hər şeyi görür. Allah hər şeydən xəbərdardır. Bunu ona demək olar, Allah özü göydən baxır. Yoxsa göydən baxır, göydədir də. Burada Allah Məkan yoxdur. verdik də. Məkan verdik də biz ona. Bu söz budur. Və yaxud o Allah mənə yaddan çıxartıb deyənə qədər deyəmək olar ki, Allah mənə rəhm eləyib. Allahın İmtahan bir hikməti eləyir. var. Allahın bir imtahanındayam. Yaddan çıxarıb Allahın imtahanındayam. Bunlar içində hamısı içində gərək Allahın o sifat-ı səlbiyyəsini biləsən, sifat-ı sübutiyyəsini Mütləq biləsən. bunları bilmək lazımdır. Mütləq bil. Adətən bunları cahil insanlar işlədirlər. Cahil insanlar işlədirlər. Amma bəzən görürsən ki, elə inanclı insanda, bilikli insanda ifadə olaraq nə bilim, əsəbləşəndə və yaxud nə bilim belə ara dildə danışanda bu sözləri işlədirlər. Baxın, cəhil, Allah haqqında cəhil fəqət bilməmək deyil. Yanlış bilməyin özü də cəhildir. Səhv bilməyin özü də cəhildir. Cahillikdir. Doğru bilməməyin özü, doğru tanımamağın özü də cahillikdir. Bəzi biz cahillik elə bilir ki, bilməməkdir. Yox. Səhv bilməyin özü cahillikdir. Allah, həmən Allahı tanıyıram, amma Allahı düz tanımırsan. Deyir o Allah özü mənim qəlbimi bilir. Yəni bu ilə özü əslində öz düzlüyünü, Təsəlli verir, yox. düzlüyünü göstərmək istəyir. Özünə təsəlli verir. Əgər Allah ifadəsi varsa, Allaha inanc varsa, Kifayət eləmir bu söz. Eləmir, hə. Bu söz kifayət eləmir. Allah varsa mən Allaha inanıramsa, yəni bir yaradanı bir kifayət eləmir. Allahı doğru tanımaq lazımdır. Adətən, hətta mən deyirəm inanclıları, dindar adı ilə tanınanların özündə bu problemlər var. Bilirsən niyə bu problemlər var? Onlar tevhidi bilmədən, nübüvvəti tanımadan, peyğəmbər tanımadan, kitab bilmədən, ahirət bilmədən, birbaşa, məsələn, başlayırlar hansısa bir günahlardan çəkinməklə, başlayırlar namaz qılmağa. Namaz qılmağa, məscidə getdi, gəldi, oruç tutdu, bir dəfə ziyarətdə oldu. Tamam, bu oldu nə? Dindar. Yox, belə dindardır. Tevhid haqqında anlayışı yoxdur. Hətta danışanda səbri çatmır qulaq asın. Hansı ki, sən axtarmalısan, araşdırmalısan, öz dinini bir gəlib soruşmalısan ki, mən Allahı düz tanıyıram ya, yox.
Sahabələr peyğəmbərə gəlib deyirdilər. İmamların yanında olan şagirdlər imamlara gəlib öz dinlərini, öz ilahi əqidələrini onlara danışırdılar ki, mən düz tanıyıram Allahı yoxsa yox. Birdən səhv tanımır. Birdən səhv tanıyıram. Bizə bəzən gözün oxuyuram ki, mən irad tutular ki, nə çox danışırsınız bu tohiddən. Çox danışırıq. Bəlkə bugün ən az danışılan mövzudur tohid. Əslinə qalanda biz ağacdan da danışsaq, elə tohiddən danışmış oluruq və olmalıyıq. Peyğəmbərdən, imamdan da danışsaq, tohiddən danışmış olmalıyıq. Çünki tohidsiz imam deyil. Şirk aparar. Şirk aparar adamı. Hüseyni biz tohid nurunda, tohid işığında tanıtmalıyıq və tanımalıyıq. Əlini biz tohid nurunda tanımalıyıq və tanıtmalıyıq. Müstəqil olmaz. Müstəqil olmaz. Tohidsiz Peyğəmbər dini dedi. anlayışlar yoxdur da. Müstəqil olaraq tohidsiz Əslində- dini anlayışlar yoxdur. Bunlar hamısı tohiddir. Hamısı tohiddir. Yer, göy, zərrələr belə. Hamısı tohiddən xəbər verir. Subhanallah deyir. Subbuhun, quddusun, Rabbul mələikəti və ruh. Hər bir şey Allahın şirksiz tohidindən xəbər verir. Araşdır, axtar. Biz tohid, həqiqi tohid axsatsaq, nübüvvəti də tapacaq. Nübüvvətin ardı olan imaməti də tapacaq. Dindar adamlar var, dindar deyirik, dırnaq arasında dindar adamlar var. Məsələn, dindar adam var. Oruç tutan insandır. Amma o dünyada kim gəlib, kim bilir? Vay vay. Vay. Bu kafirdir, vallah kafirdir. Yəni, mənim onun qərəzim yoxdur, ona kafir deyirəm. Din ona kafir deyir. Dinin əsaslarından birisini nedir? İnkar edir. İnkar edir, inanmır.